bacılar. Mən Yaşar Məhərrəmov. Evdə qal çağırışına qoşularaq. Bədahatən sinəmə iki bənd söz gəlibdi. İstəyirəm onu sizlərə çatdırım. İstəmirsən keçirəsən ağır hal, düşüncəli silah elə, evdə qal. Aşıq Yaşar ustadlardan söz açsın. Telli sazı al sinəngə, sehrə dal. Düşüncəni silah eylə, evdə qal. Ən güclü silah evdə qaldı bu virüsü məhv etmək üçün. Sizlərə uzun ömür, can sağlığı, işıqlı gələcək arzulayıram. İnşallah tezlikcə həyat öz qaydasında davam edəcəkdir.